Sinemazada təqdim edir. Azad Azərbaycan Teleradio və Yayım Şirkətinin dəstəyi ilə Baku Electronics və Berkulukozanın sponsorluğu ilə Vəziyyət komediyası və ya situasiyalı komediya, yəni alışdığımız sitcom, daimi personajlar və məkanlardan ibarət olur. Sitcom, keçən əsrin 20-ci illərində Amerika radiolarında əmələ gəlib və tədricən, xüsusilə televiziya komediyalarına çevrilərək, teleseriallarda janr kimi davam edir. Televiziya sitcomları üçün xronometraj, titr və reklamlar daxil olmaqla 20-30 dəqiqə arası olur. İlk sitcomlar bir qayda olaraq studiyada tamaşaçılar qarşısında çəkildiyindən, indiyə kimi də sitcomlarda kadr arxası gülüşdən istifadə olunur. Sitcomlarda çox nadir hallar istisna olmaqla, seriyaların bir-biri ilə bağlılığı olmur. Məşhur sitcomlar kimi Amerika istehsalı olan Böyük Parklar Teoriyası, Dostlar, İki Yarım Adamlar, Mən Sizin Ananızla Necə Tanış Oldum, Fransa istehsalı olan Elen və Dostları, Rusiya istehsalı olan Univer, Mətbəx və sairlərin misal göstərmək olar. Azərbaycanda da son illərdə çəkilən sitcomlar tamaşaçılar tərəfindən sevilir və davam etməkdədir. Tam metrajlı filmlər çəkən Sinemazadə studiyası da bu dəfə sitcom janrına müraciət etdi. Ofis İşi adlı sitcom yaxın günlərdə ATV kanalında yayımlanacaq. Bugün telemekanda ən məsrəfli, ən ulduzlu və ən çətin sitcom serialının necə ərsəyə gəlməyini bir yerdə görəcəyik. Xanımlar və janablar, Sinemazadə təqdim edir. Ofis İşi kanalında yayımlanan Ofis İşi serialının çəkiliş meydançasıdır və hal-hazırda gördüyünüz bu məkan həmən bu reklamzadə şirkətinin ofisidir. Gördüyünüz bu masada bizim aktorlarımız reklamları fikirləşirlər. Həmən bu aktorları siz məndən də yaxşı tanıyırsınız. Talih Yüzbəyev, Erkin Ergin, Günel Məmmədova, Müşfiq Şahverdi və hətta mən Tural Əsədov. Hansınıza baxın, başım qarışdı. Hə, hə, baxın. Sağ ol, kanalıma hoş geldin. Anormal, bilmiyorum ne taraf var. Ne çekilir, ne haklıdır? Ofis işi. Biz Sinemazadə olarak film istehsalı ile meşgulduk. Bilirsiniz yakin filmlerimizi görmüşsünüz. Sinemazadə olarak biz ilk Azerbaycan şirketi ki bunu gururla diyebilirim ki biz Azərbaycan istehsalı, yəni bizim istehsalımız olan bir filmi xarici ölkədə nümayiş olundu kino teatrlarda. Ondan əlavə xarici bir kanal yəni yayımın haqlarını aldı. Netflix-ə film satdıq. Başqa ölkələrin filmlərinə, istehsalı olan filmlərə baxırlar deyirlər. Niyə bizdə elədir? Biz də bacarırıq bunu əslində. Sadəcə bu hər şey vəsait, məsrəf tələb edir. Amma bu geri dönüşü olmayanda, o qoyulan vəsait geri qayıtmayanda bu artıq kino biznes olmur, bu olur. Kino xeyriyyəçilik kimi bir şey. Yenə də komediya, bu dəfə artıq sitcom. Düşünürəm ki, biz bir balaca bir komanda şəkildə düzgün istiqamətdə gedirik və çalışırıq ki, bizim ölkədə də bu keyfiyyətli işi görək. Bu bütün dünyada popüler bir janrdır. Gözəl janrdır. Son dəfə sitcom 15 il bundan qabaq işləmişdim Moskvada. Ondan sonra düşünürdüm ki, heç vaxt daha. Çünki çox ağır bir işdir. Biz də bir balaca kino kimi yanaşdıq. O, müasir sitcom kimi yanaşdıq. Burada 360 dərəcə kamera işləyir və tək kamera deyil. Sinemazadə açılanan ilk filmdən çalışdığımız senaristlər, Vüqar, Talıb, onların belə bir ideyası var idi.
biz götürgü eləyirdik bunu, onu neyisə olan ideyası var idi bu. Əvvəl onlar məni inandırdılar, sonra mən ATV kanalını inandırdım ki, belə serial eləmək lazımdır. Yəni bir ofisə də gedək. Ailə məişət, ailə məişət, yəni dedim ki, divan, kreslo, televizor, yəni hər şey bundan ibarətdir. Dedi bəlkə başqa bir şeylə, yəni o ofis ağlımıza gəldi. Eyni adlı serial da var. Şeydə İngiliz Amerika'da var. Ha, Amerika'da eyni adlı serial da var. Yəni adı eynidir. Bizdə ofis işidir. Ofis işi də nəyə görə? Yəni harda işləsən? Ofis işidir, ofis işi. Yəni bu sizə görə şey ofis işi. O Amerika'dakı biraz dokumental. Ha, o biraz stil başqadır. Yəni fərqli dediyimiz nədir? Biz istədik, çünki ofisdə işləyən adamların da öz şəxsi həyatı var, özünün bir taleyi var, bir xətti var. Yəni, o, deyəlim ki, ofis sadəcə bir qəlibdir. Amma eyni sitcomdur və tam da sitcomdur deyil də bizdə. Belə deyim, belə bir yəni, komediya var, bir dəyəndə sonradan düşünülmüş bir termin yaranıb, dramedi. Yəni, biraz belə bir şey də qatmışıq. Bu fikri kanala da təklif eləyəndə təbii ki, çox tərəddüdlə razılaşdı. Çünki bu əslində riskli bir şeydir. Yəni, ailə məişət sınavdan keçmiş bir variantdır. Biz elə düşünmürük. Çünki biz fikirləşirik ki, hər şey bu üstünə qoyulan o platformadan asılıdır. Yəni, mövzudan asılıdır. Yazıdan asılıdır. Hər ən öz xətti var, hər ən öz gedişatı var və biz mövsümün əvvəlindən axırında nə olacağını bilirik. De, Cüpla, Talib da var, o da danışa bilir. Çox xoşuza gələcək, yəni tamaşaçıların çox xoşuna gələcək. Ulduzlardan ibarət olan bir serialdır. O uşaq haqqı, baxmaram ki, yubqadayam. Telefon nömrəmdə 452-86-61-dir. Şpagata oturub patxoduna bir dar qoyaram. Əsas məhz yanaşmadan gedir. Heç bir məkanın yerin, yəni elə seriallar var ki, dva spalanı ilə çıxarır, üç nəfərdilər. İki nəfərdilər əsas, iki nəfərdilər, o bizlər epizodlardırlar. Yəni, neçə illər ən reytingli... 8 ya 10 sezon getdi, yəni 10 mövsüm gedib, necə də lazımdır bir məkanda. Onları, yəni, nə mövzu, yəni, sizcə çətinə salıbmı? Öz ayrağımıza tuş deməyə, bizə görə yaxşıdır hər şey. Tutmasa, o bir mövsüm olmayacaq, baxdı bunlar yəni. Yəni, tamaşaçılar sizdən asıldı, sizin reytingdən asıldı. Sən xalacinlikdir, mənim maşın getdi, belə. Belə, uğurlar, yaxşı olacaq. Uğurlar. Suda hər şey dedik də. Elvin İbra debütü olub Qış Nağlı filmində. Hozun Zona filmində də çəkildi, tam başqa obruz, tam fərqli görsəndi. Burada da Elvin tam fərqlidir. Çox gözəl hiss eləyir. Yəni, mən çox da vaxt itirmirəm. Yəni, Elvinə qısaca obruzu başlanda, Elvinə heç artıq sözə ehtiyac olmur, onu başa düşür. 2 dənə film, bir də serial. Qış Nağlı, Hozu 2, İbu. Çəkiliyası da yax idi. Qalaya da çağırmamışdılar məni. Mən var idim dünyada. Mən 94-dən varam. Burası da Çəkiliyasıya çağırmadılar məni. Yox, mən xoş deyirəm belə fərqli xarakterlər oynamağa. Mən aslında Qış Nağlında da yazdığımız kimi belə polis geyimi, mühafizə geyimində idim. Göydəki al bulutlar yorğanıdır çobanın. Hozda görmüblər, görərlər iş alıçında. Orada da fərqli bir geyimdə idi. Təvinç, yanardı o. Yox, bəssandı. Burada hamıya tatın olurum. Hozu iki tezliklə kinətəyəm. İndi də fərqli bir tipajdayım. Açıqlı olan insanların fərqli-fərqli tipajlarındayım. Çox xoşdur mənim üçün. Hamı ilə aram yaxşıdır. Hamı, bilirsə, burada dalaşan adamlar yoxdur ki. Çəkə bilirlər, amma açığı öz aramızda olacaq yəqin ki, bu söhbət. Fokusda problem yaşayırıq. Nə yalan deyim, mən baxıram montajda fokus yoxdur. Mən nə bilim, yana neçə. Mənim qadınlarla işim yoxdur. Deməli ki, saymırsan amma... Mən işimə fokuslanmışam, mən işimlə gündəmə gəlmək istəyirəm. Mənsiz də bir iş görə bilmirlər, mənsiz iş görən bilirlər. Elvin, gəl bu neyli, Elvin çay gətdi, Elvin yeri sil. Namazadənin bütün işlərinin kollektivi çox güclü aktör heyəti olub. Təbii ki, mənə də aralarına qatdıqlarını qədər təşəkkür edirəm təbii ki də.
bizim heyət və rəng İlkin bəy. Ah, buradasınız. Lətfə sizdən uzaq güclü heyətlərimiz oldu həmişə. Yaxşı iş alınacaq. Elə bir imkan yoxdur ki, yaxşı iş alınmasın. Elə bir imkan yoxdur ki, yaxşı rol getməli. İndi hamı sənə baxacaq. Mən danışdığım yerdə qəşəng qız kadra girsəm ona baxar. Budur hörmətim. Yaxşı iş olacaq. Rənglər yaxşıdır. Zarafatlarımız yaxşıdır. Zəif zarafatlarımız varsa belə güclü aktyor heyətimiz sayəsində bizim sinemazadə heyətinin sağ olsunlar. Hər zaman bizə də dəstək olurlar gənc video bloqerlər də. Qabağa çəkmək üçün hər şeyi eləyirlər. Bir də ki, mənə biraz rolu artıq yaza bilərsiniz, əgər bacarsanız. Bir adamızı xahiş edirəm, senaryomu artırın. Puldan heç nə istəmirəm. Amma şeyi artırın da, rolu artırın. Təşəkkürlər. İlkin də həmişə yanımızdadır. İlkin də aktor kimi debütü deyəsən, onu da bizdə olub sinemazadda. Yox, o ki, mənə şey, irad gətirənlər var, eyni aktorları, eyni aktorları bəstirin çəkdir. Bəs bu qədər yeni aktor gətiririk biz kinoya. Salam əziz dostlar. Salam, bu qədər. Baxın, bu da əsil. Elvin İbranın əsil üzü. Yox, orada budur. Kadr kirləməsin deyə görürüm. Sonra da özünü egolu göstərir. Əslində təmiz. Bu san sən. Baxın, görün, icraçı prodüsür belə əziyyətlə, yəni. Bax. Elvin, icraçı prodüsür çay gətir. Deməli, İzrası prodüsörün yanındayıq. Burada mail göndərirəm mən burada. Sən də qoymursan mən işləmə. İcazə ver, işimiz də məşğulatdır. Göstərin zəhmət olmasa mailinizi. Bu qədər, xahiş edirəm. Bəli. Yadına düşdü ki, onu qırsa sonra onu almalıdır təzdən. Rahat deyil. Xoşuma gəlmir belə tərs, heç vaxt geyinmərəm, amma rola uyğundur, oynayıram məndə. Yəni, məncə mənə yaraşır, yəni pis də görsəm mi? Normal. Bu, məndə, siz bu potensial yox, bu şalvarı geyinəsi potensial yox. Qalanlar çox yaxşıdır, indi deyəcəm uşaqlar pis olur. Mənə lap çox pul verirlər, bu mənə sevindirir. Hətta deyim ki, filmin büdcəsinin yarısı qədər mən alıram. Niyədir? Direktorla bağlı. Sirləri bilirəm, ona görə də mən çox alıram. O dediyim sir hissəsini kəsin, az alıram. Senaryo çox qəşəngdir, absurd da var, amma təbii ki, xəttə uyğun olaraq. Senaryo çox xoşuma gəlir, əladır. Demək olar ki, elə bir mənə uyğun yazılıb da, yəni çox ləzzətli. Deməli, orada belədir də, yəni bu məcburiyyət qarşısında yəni, qızı sevir və qız elə bilir ki, bu yəni, homoseksualdır və bu məcburiyyət qarşısında da qızı sevdiyinə görə bunu gizlədir. Yəni, özünün heteroseksual olduğunu gizlədir. Ümumi belə məncə çox ağır roldur. Yəni, yox, Tali, oynayardın elə. Özür istəyirəm, hə? Nə, nə? Homoseksual rolu oynayardın. Baxır rolə də, baxır kimlə nəpişəcəm. Pis oynayan kimdir, ən pis aktör kimdir? Sənsən təbii ki. Ya, ya, əndən başqa da mən hamımız bir. Yox, yoxdur. Sən də bir nəfərin adını çək də. Pis aktör. Bir nəfərin adını. Pis aktör deməyək də. Ona danışın, ona danışın. Hər şey demək. Pis aktör demək. Ümumiyyətlə, oyun deyən də. Yəxsən müsahibə. Ümumiyyətlə, müəyyən bir oyun tərzi var ki, hansı ki o tərzdən mən xoşum gəlmir. Pis aktör, aktrisa deməyək. Müşfiq, nə? Yox, müşfiq. Ya, müəyyən tərz var ki, müəyyən bir tərzlər var ki, xoşuma gəlmir. Məsələn, bizim seriallarda çox elə olur. Nə? Onda elə olacaq, hə? Amma necə olmalıdır? Məncə təbii oynamalıdır. Necə? Eyni cümlə, necə? Nə, necə yəni belə olur? Nə bilim, bilməyəm. Orasını bilməyəm. Mən ancaq etiraz eləyəm. Əsəbə, nə bilsən, niyə ayrılıblar? Bəlkə də elə bir şey olub ki, heç bağışlanası deyil. Məsələn, elə şeylər var ki, əxlaqsızdır. Anca özümə uğurlar. Serial uğurlu olsa, məncə hamı üçün də bu uğurlu olar. Və onu demək istəyirəm ki, əziz dostlar, şad xəbəri sizə vermək istəyirəm. Mən hamı. Bugündən etibarən siz hamınız pulsuz işləyəcəksiniz. İkinci filmimiz Kəkikli Otundan bu yana Müşfiq Şahverziyev həmişə dəstək olub. Əslində, bizi tələsdirən də elə Müşfiq idi. Gəlin, serial eləyək, gəlin, serial eləyək. Ребята, всё нормально? Всем целую.
İlk gün biraz yerleşemirdim boş kabımda. Tam oturtamamıştım ama ağladı. İndi tam özümü orada hissediyorum. Hatta buradan çıkandan sonra da yani yolda sattı da yürüsün elimde nesel hissediyorum böyle hareketleri. Siz yakin ki zarafat edirsiniz. Düzü kaçayım benim. Gülər xan, bu zarafat deyil. Bu xəstəlikdi. Mən uşaqlığımdan mim aktyor olmaq istəmişəm. Amma heç vaxt arzuma çata bilmədim. Onun üçün də həyatımı bu sənətə bağladım. Pantomim vardı, onu öyrən. Pantomim həyatımı oturur. Mojito içirsin, kofi. Bu zatım sizin. Bu maşı koya bura. Eşitirsin. Eşitir ha. Bir, bir. Sesim gelir. Grafikimle bağlısın aradı. Çok hoş eləməm. Grafikimi bir yoluna koyardınız. Sənə yani ayda 7000 azdır edir. Yok. Dostlar. Mən bütün dişimdir, mən onu vermirəm. Mən, qardaşım, mən maaşımı tümənlən alıram. Narahat olmayın. Tümən, İran tüməni ilə. 7500. Elkin biraz şey edir, hər dəm o tutulur, sözlərin adını yadda saxlayamır. O da biləm, bu da bizə həyəzandan olur. Niyə kömək edirsən, nə? Mən öz, həmişə, mən gənclərə həmişə öz tövsiyələrimi. Öz dəstəyimi ona yetirirəm. Birgə, yəni gücümüzü, səyimizi bu seriyanın üstünə qoyub çox yaxşı uğur əldə edəcəyik, mən buna inanıram. Seva obrazını da çox axtarırdıq. Yəni ki, çox aktrisalarını, çox kastinq keçirdik, çoxlarla görüşdük, Aydanı dəvət elədik. Və məncə odur, əsr Sevadır, çox maraqlıdır. Necə görsəndirəm? Sən deyirsən, hə? Pozitiv. Mən həmişə pozitiv olum. Bu nə? Mən inanmırdım. Çünki eşitdiyimə, bildiyimə görə bir çox insan olub kastingdə. Və o kastinglar, o kastingdə içində, o insanlar içində seçilməyim çox sevindirici hal. Burada indi məni Aydaş yazılsın məncə. Çünki hər kəs məni Aydaş kimi olaraq tanınıram yəni. Bu serial, ilk serial yəni olaraq, əsas olaraq uğur gətirməyini istəyirəm. Buna görə də yəni aktyorlar orada danışdı, mən yox. O, onlara qulaq asıram. Mənim obrazım Seva obrazıdır. Hamı məni Seva olaraq tanınacaq və obrazımda... Evaz, sən... Bu vədə şəhərdə bir dənə hindistanlı tərcüməsi tapam mədən ki, birbaşa mənim öz qulağıma tərcümə eləsin. Çeriz, çeriz, nədir bu, bunu deyil, bu, ona deyil, bir sadə. Tapdıq, sadəcə dedilər ki, biz rəqs eləməsək tərcümə edə bilmərik. Belə katibəyəm. Obrazımdakı hansı ki bu xarakter tam həyatda olanla üst-üstə düşür. Çünki həyatda da cazibədar geyinməyimə baxmayaraq xasiyyətim tam başqadır. Əks cins nümayəndələri ilə biraz pərdə saxlamağı sevirəm. Allah, mən fikirləşirəm ki, çox uğurlu serial alınacaq, çox maraqlı. Çünki çox maraqlı obrazlar gəlir sizlər üçün. Əsas tanınmış simalardır. Hər birimiz, yəni hər kəsin öz kütləsi olduğu halda burada ən çox Müşfiqin olması, Talihin olması, Elkinin olması, daha Tural müəllimin olması. Məncə bu obrazlar, yəni obrazlar deyəndə bu simalar olduğu üçün məncə daha maraqlı olacaq. Burada belə klişələr də olacaq. İndi biz düşürük aşağı məkana bizim restoranımızla tanış olmağa. Günel isə indi hal-hazırda məşq edir. Günel, sağ olun. Sağ olun, sağ olun. Sinemazadə başladı çəkilişinə, davam edir keyfiyyətli işə, işvərdişinə. TV-yə yaxın otur, ən sevdiyin ulduzlarınla ATV kanalı start verib ofis işinə. ATV kanalında get, bax ofis işinə. Bəstəkarları cəlb eləməyə başladı. Ceyhun Zeynalov, Rüstəm Zeynalov, ki də Zeynalovdur. Aynur Axunzadə, yəni və burada da cin, nəyə görə cin? Çünki cinin musiqisi əslində çox... Həm müasirdir, həm sadədir,
Ve tabii ki biz bunu da, bu işi de başlayan da birinci elə Ceyhun'a müraciət elədim. Ceyhun bizim ilk filmimizde de Təhmin Zaura da yazmışdı. Gözəl bir mahnı. Axı, sevdim. Sinemazadənin bütün layihələrində nəinki bəstəkar ifaçı, həm də aktor kimi yer alan Ceyhun Zeynalov bu dəfə də Sinemazadə ailəsi ilə bir yerdədir. Ofis işinin soundtrackləri Ceyhun Zeynalov və Ceyhun'a məxsusdur. Talih Yüzbəyov yazmadan qabaq məncə ağlımızda həm bizim ssenaristlərin, həm mənim ağlımda Talih Yüzbəyov var idi. Serialda çəkilməyib, ilk kəsdə özü dediyi kimi qorxurdu. Sağ olsun ki, sevə-sevə qəbul elədi və məncə çox maraqlı obraz alınır. Talih. Sıxır ha. Özüm roldan kənar kəsmək xoşlayıram elə. Ona görə deyirəm. Yəni çəkilişdə mən adətən qabluqda, yəni obrazın ayaqqabıları başqadır. Mənə görə ssenari dəyişibdi bu oyunu alıram. İki seriya yəni dəyişilib. Ssenaristlər keçsin günahından. Yəni orada söyüşləri eşidirdim. Yəni əslində mən ikinci, üçüncü seriyada da olmalıydım, amma əvvəlcədən planlaşdırılmış bir səfərim var idi. Hansı ki yadımdan çıxmışdı. Ona görə iki seriyada mən yoxam. Məni operativ olaraq Vüqarın komandası əvəz edib. Yəni çox asandıymış yəni əvəz eləmə. Ofis işçiləri üçün elədim. Mən özüm ofisdə işləmişəm. Bilirəm yəni bu atmosfer mənə rahatdır. Özüm elə ki öz qabımda hiss edirəm. Hardasa 6 il ofisdə işləmişəm. Yəni mənim qanararım o qədərdir ki Elvinin 1 illik yəni qanararına bərabərdir. Qış nağılında olmuşam. You've given me housekeeping. Get up, get on up. Pozuda olmuşam. İnşallah çıxır ha tezdir. Bəlkə özünü görürsün. Ən azından nə içmişsən? İlk serial təcrübəmdir açıq. Yəni mən serialdan həmişə qorxmuşam, heç vaxt çəkilmək istəməmişəm. Çünki vaxt baxımından hər gün nəyəsə eyni şeyi çəkilmək məncə maraqsız olur. Amma görüşdüm elə özünlə danışdım, sənlə Cəfərlə. Yəni xoşuma gəldi ideya, zarafatlar, ümumiyyətlə süjet. Birinci versiya lap əlaydı o. Hansını ki dəyişdirdilər sənə. Tamaşaçı hazır olmayan şeylər dəyişir çox vaxt industriyanı və yaxud da bu serialda mən onu gözləyirəm ki, nəsə yeni bir nəfəs olacaq. Məhz finalın elə olması məncə Game of Thrones effekti idi. Gözləmədiyin sezon finalı olurdu və hamı şokda yox. Düzdür, indi demək tezdir. Yəni sezon çıxsın, nə vaxtsa müsahibə eləsə, final danışarıq, qoy desinlər. Gör, nədən nəyə gəldik. Vay, abala, vay, şey gecişmirsən sən. Haqqı olmaz dərsən. Yaxşı sən de. İraq olsun, İraq olsun. Ha. İstəsələr də qova bilməzlər, çünki məndən bir dənə, bir dənə. Buna bax, ha. Bir dənədir. Bu şirkət bu nəfərin üstündədir, yəni bu şəxsin üstündə dayanıb və günlərin bir günü, onu açmaq olar, işə təzə müdür gəlir və bu müdür isə həmin o, yəni Fəridin keçmiş həyat yoldaşı... Deyilmi? Hə, keçmiş həyat yoldaşı. Yəni hansı ki, hansı ilə ki, nişah kəsiləndə... Hə, deyilmi? Geyimim çox ayarlı. Yəni mən... Hətta bu geyimi geyinirsin, aa yaraşırmış, mən niyə belə 18 yaşında oğlan kimi geyinirdim, yenə kimi, qarınlı belə, amma şeylə belə, kapşonka ilə və s. Mən açığı çox bəyəndim, məncə bundan sonra belə geyinim, tam səmimi deyirəm. Yəni yaşıma başıma uyğun geyim mənim vaxtı çatırdı, yəni məncə. Çay gec gəldi biraz, narazılığımı bildirirəm. Yemək gəlir, soyuyur. Bəzi zarafatlar olur düzdür, xoşumuza gəlmir açıq. Danışırıq öz aramızda. 5 zarafatlar. Müşfiq Şahverdiyevin obrazı mənə çox xoşuma gəldi. Yəni, elə bir obraz olmayıbdır mən bizdə. Ümumiyyətlə, haradasa görməmişəm ki, ancaq ki, insan təhtəl şuur hər şey pantomimlə edir. Cibindən almalar çıxardır, gitara çalır. Yəni, bir pantom aktor olaraq
baxıram ki onu eləməzlər. Orada da içimdən keçir ama indi qarışmaq olmasın. Oh, obraz xoşuma gəlir. Tamam abicim. Yorduz beni abim. Bak bunu göster. Elə bilirlər istiyor duz qabıdı ama o deyil. Bu senari koymak üçündür bu. İslam Mehrəliyev organikası onun çok hoşuma geldi. Ve her filme de o günden bugüne İslamsız hiçbir filmimiz, hiçbir proyektimiz yok. Hamısında dəvət alınır. Çok maraqlı obrazdır. Birinci dəfə deyil. Böyle bir obrazdayım. İnşallah inanıram ki serial efirə geçsin, tamaşaçılar beğenecek. Tabii abim. Bak Türk olmanın avantajı böyle. Mesela abicim sen bir küfür yapsan problem olacak. Montajda düt koyacaklar. Bak istersen bir deneyelim. İlgilendim. Bence benim zannimce bacardım. Çay evi işleden bir genç adı Can Ali. Görür ki üzböz çay evinde yaxşı xod gedir. Yani müştəriləri boldur. Bu da istəyir ki o çay evi kimi bunun da müştəriləri bol olsun. Bilmir nə inəsir, dostlarla məsləhətləşir. Və fikirləşir ki olsun Can Ali olsun Can. Türk olsun. Yani Türk olanda yaxşı malı da satılır. Yani müştəriləri də bol olur. Tamaşaçılar seriallarımızı görüblər. Efirlərdə yayınlanan serialları görüblər. Bu tam başqa bir serialdır. Yani inanıram ki beğenecekler bunu. Tam başka bir yönde bir serialdır. Maraqlı olacak. Bugün benim təzigim qalxı. Skor baxın, skor uzad gelmişti. Görsün, iğne zad vurdular. Ona göre bugünkü problemim biraz təzigimdir. Ama hakikaten de hoşdur bu kollektivle işlemek. Allah rahmet eylesin, Fuad Poladov. Məni tanış elədi Günel'le, Onur bundan qabaq və o gündən bugünə nə qədər film çəkmişəmsə Azərbaycanda, hamısında Günel Məmmədova var. Təbii ki, burada da olmalıydı. Artıq dördüncü işimdir ümumiyyətlə. Yəni, bəli. Yəni, uşaqlar da hamısını tanıyıram, xatirlərini çox istəyirəm, onlar da məni çox istəyirəm. Yes, of course. Amma gör necə pis-pis baxır mənə qanlı-qanlı. Mən də ona görə onun əlin qırmışam. Özümü oynayıram Günel'di. Yəni onu qeyd edirəm ki, indiyə qədər birinci filmdir ki, öz adımla oynayıram. O biri filmlərdə hansı ki Günel adını qoyublar, heç birini çəkilə bilməmişəm. Yəni şeytan qılçını sındırmışam. Afiyet olsun abla. Çox sağ ol. Bu tatlı güzel kim? Bu mənim Reyhanım. Yaxın rəfiqəmdir. Dedi, yaxın olsa adam uzadı yaşayır. Günel de çok hökümlü bir xanımdır. Yəni, öz sevgilisi daha doğrusu əri tərəfindən aldanıb, boşanıb, əri çok şor göz olduğundan ve... Əslində çok rahat olmalıydı bu serial. Çünkü həftəlik serialdır. Ama ki, nədənsə... Alınmır. Yine de mənim bəxtimə yəqin yazılıb belə. Bütün günü oraya bura qaçmaq. Neyim? Yatırıram, yaşayıram. Oh my god. 5 saat. Mən də müsahibə verə bilmərəm bundan sonra. Olar söyleşinle danışın. Olar. Əlixan Rəcəbov əslində onu mən kənar adam kimi saymıram. O Sinemazada ailəsinin elə bil ki içindən bizim hər filmimizdə var. Əqdəm obrazıdır. Rayondan gəlib. Heç nədən başa çıxmasa da nədənsə başa çıxır. Pivə, bir dənə noxud, bir dənə də ki külqabı. Bizdə biraz suroşnol, terpeniyam yoxdur. Bira mı? Yox, az neftin kuruğuna. Sən mənlə mırtlaşsan ha. Hə? Neyse böyle nipaniyatını, nipirini biricitini söhbət elədim seninle. Random ve güzel ideyalar verir. Kırmızı makasin giyirəm. Ümid edirəm ki, tamaşaçılar değerlendirəcək benim bu əziyyətimi. Neylədi? Seyba! Sən de bəs edin, olsa bir ağa olmuşam kızın yanına. Ha, bari, değerler, kommentleri görmürüz. Şuan buradasın. İş basit. Peki. Bak, şu an olsun Seyba. Ah, çekilsin. Bu mu ne? Sizin kulağını çekilsin bir tane. Bak.
maraqlı bir obruz var. Aliyə obruzu, Aliyə bir tilsimə düşmüşdü. Yəni bütün kast hazır, çəkilişə başlayırıq, Aliyəni tapa bilmirik. Bütün kast olub, hamısı yığılıb, bütün aktyorlar tapılıb, hamı Aliyə və şahanə bir aktrisa gəldi, şahanə, ad da şahanədir. Obrazımın adı Aliyədir, şən, şıltaq bir qızdır. Düşünürəm ki, öhdəsindən gələcəm. Düzdür, kollektivə daha yeni qatılmışam, amma düşünürəm ki, bir-birimizə alışacağıq və hər şey çox gözəl davam edəcək. Bir məkanda hər tərəfdə ayrı-ayrı dekorasiyalar görməmişəm. Yəni, çox xoşuma gəldi, maraqlıdır, çox rəngarəngdir, al-əlvandır, çox gözəldir. Yes, madam. Sakitsiniz. Bir dənə də dubl eləyək, bunlar çəksinlər. Hazırlar. Bir dənə də, sonuncu. Böyük bir komanda işləyir. Böyük bir komanda. Bu tək mən deyiləm, tək sinaristlər deyil. Qrim ustamız Vəfa xanım, geyim üzrə Kəmalə xanım, icraçı prodüser İsmail. Mən çox xoşbaxtam ki, çox şadam ki, belə bir maraqlı bir layihənin direktor vəzifəsində işləyirəm. Və bəli. Samir, çıx sən, sən çıx, Samir. Belə bir şey olmuyor. Mən tam öz adından bunu deyə bilərəm ki, Azərbaycanda hələ ki, belə bir serial olmuyor. Headwriter-lar bizik, Elsevər Cəmal, Azər Səlimli, Zeynəb İskəndərova, Şəfaqət Cavanşir, Mirzəyevə demədim, Şəfaqət Cavanşir və İslam Qasım. Yəni, cavan senaristlərimiz var, bir yerdə çalışırıq məsələyə. Hə, Elsevər Cəmal, aktyor. Gəlmişəm Bayram Cəmal obrazına çəkilməyə. Çox sevinəm, gözəl kollektiv, hər yer rəngarəng, gözəl. Yeməklər əladır, superdir, yeydir, içirik, dağdır. Qəşə enerjimiz var. Sinemazardan işlər həmkə səviyyə və digər işlərdən fərqli olub. Qış nağılına çəkilmişəm ki, yəni ölkədə bunu bütün prodüserlər qəbul edir ki, ölkə filmində yeni bir mərhələdir, qış nağılı filmi. Hozu filmi var, inşallah çıxacaq orada. Üçüncü işim ofis işidir, serial olaraq. Həm senarist kimi işləmişəm, həm də aktyor kimi. Yəni, çox səviyyəli bir iş olacağını inanıram. Çox gülməli olacaq. Hozu zona. Bəli, orada rejissor mənim müdaxilə. Dəqiq göstər ki, yazı bələvə vermişdilər, oxudum. Zub. Yes, motor. Əbdülmahmudov. Şəklini də hətta vurmuşuq, Əbdül bəyin. Əbdülmahmudov bizim həm axsaqqalımızdır, həm də ki alter ego. Əbdül bəy, yəni mənim Azərbaycanda nə çəkmişəm, hansı film çəkmişəmsə hamısında Əbdül bəy vardır. Dimitrov küçəsində, Kəkliyotu, Qışnağılı, Hozu, bütün filmlərimizdə var. Belə dostlar, bu bir cümə, bu bir həftə sonu. Bilirəm, hamısı həftə sonu səbirsizliklə gözləyirsiniz. Ona görə də xahiş edirəm, gəlin bu weekendi gözəl keçirək. Vüsal Həcqədir, o da bizim Sinemazadənin həm işçisidir daimi olaraq, həm də aktordur, həm rejissordur. İlk dəfədir ki, filmi rahat verdim Hozunun çəkişlərini Vüsal Həcqədirə. Vüsal ilk filmi idi, məncə öhdəsindən gəlib, gözəl bir filmimiz olub Hozu Zona, onu da gözləyin. İndi hal-hazırda post-production-dadır, 2020-nin payızında çıxacaq. Yəni, tək Vüsal deyil, orada Samir də rejissor komandası, İlahə də rejissor komandasındadır. Elman müəllim, Elman Şeydayev. Ver, ver bura. İndi çox ağır səhnədir və onu gördə Vüsal Hacıqədir hal-hazırda çox narahatdır.
Beşinci bölümü gel buraya, seçelim. Yanıma gel. Heç nə, her şey hazırdı. Masupka da hazırdı, obisi de hazırdı. Sahne. Ona göre de... Təqdim eləyək Müsal müəllim. Tak, İlahə bizim asistentimizdir. İkinci rejissörümüzdür. Bizim ürəyi, bizim bu başatkanın ürəyidir. Gözüdür. Mən... Bizim quruluşçu rejissörümüz Cəfər müəllimdir, Cəfər Xuzadədir. Və indi prosto özünün də vaxtı azdır deyə, işlər çoxdur deyə elə məqamlar olur ki, yəni Vüsal Hacı Qədirə, yəni bizim rejissörümüzdür, görüntü üzrə rejissördür. Mən də aktyorlar üzrə rejissör. Aktyorlar rejissör, görüntü üzrə rejissör, quruluş rejissör. Ona görə də biz ikimiz bunu çalışırıq, üçümüz. Bəli. İndi sən bir dənə zəhmət olmasa deyinən, sən ümumiyyətlə bu setdən nə gözləyirsən, sən özün? Həmişə Simozadədən həmişə keyfiyyətli məhsul çıxıb, keyfiyyətli məhsulda çıxacaq. Bəli, sözsüz. Və sən necə fikirləşsən, bu necə fərqlənir başqa şeylərdən? Əlbəttə fərqlənir. Yəni, nəyinə fərqlənir? Hər bir şeydən, senarisindən fərqlənir, aktorlarından fərqlənir. Mənə gəlir ki, mizansinadan fərqlənir, görüntüdən fərqlənir. Yəni, yaxşı fərqlənir, pis fərqlənir. Yox, yaxşı fərqlənir. Yaxşı fərqlənir. Fərq, yaxşı fərq. Yaxşı mənada biz qalışırız. Yaxşı mənada, mənada yaxşı mənada. Sən nə deyirsən? Valla, mən çox keyfiyyətli və çox uğurlu bir iş gözləyirəm. Çünki... Yox, həqiqətən. Yəni ki, sağ qalsa, sağ qalsa, o ki, o ki, o yorulur. Sağ qalsa, hər şey yaxşı olur. Hal-hazırda biz çox ağır bir səhnəni istəyirik. Ona görə də iş başına. Samir Ələsgərov. Samir Ələsgərov sən bəlkə də tanımayacaqsın, Səfqulu. Yəni, hamının, bizim də telefonumuzda Səfqulu yazılıb o. Samir çox maraqlı aktordur. Və Samirin burada özünə məxsus, onun da maraqlı bir xarakteri var. Hal-hazırda belə keçin, belə keçdim. Həm də ki, bir Əliqulu obrazı var orada və o Əliqulu obrazını mənə verə bilər. Çalışıram ki, onu layiqincə yerinə yetirib. Əslində, çox qəribə bir obrazdır, maraqlı obrazdır. Haradasa mənim həyatımdan düz gəlir. O, əvvələr mənim belə bir obrazım var idi, Səfqulu. Uşaqlar bursa mutlaşıblar, belə başa düşürəm sənacılar. Adımı qoyublar Əliqulu. Və orada belə bir məqamdır ki, vaxtı ikən çox populyar reklamlarda filan çəkinən insandır. Mənim əlini hər yerdə tanıyırlar, məhz əlini tanıyırlar onun. Onun görə ki, əli həmişə reklamlarda çəkilib və əllə də tanıyırlar, deyilir, aha, bu siz filan kəssiniz, yəni çox maraqlı bir personajdır. Birdən ki, mən uşaq bələmişəm. Yaxşı, söz güləşdirir mənə. Ayda, Seydi. Zəhrimar ayda, çor ayda. Sən min dəfə demişəm ki, qapaq qoymayanda dolma yanır. Niyə başa düşmürsən sən? Birdən ki, mən dolma pişmişəm. Mənim ən çox xoşuma gələn Xəyat Reyhanla Əqdəmdir. Günay Əhməd və Əli xanım. Əli xanım, bəli. Əsasən də bu Reyhan çox xoşuma gəlir. Niyə? Çünki adətən klişə var ki, rayondan gələn personaj, ya rayonda oynayan personaj çatmaqaş olmalıdır. Yüzündə xal olmalıdır, amma biz tam fərqli yanaşmışıq. Yəni, gördüyümüz kimi bir gözəl bir xanım, gözəl geyimdə, gözəl saç düzümündə sadəcə ləhcə ilə danışır və çox da qəşəng alındırıb o rolu. Əli xanla bir-birlərini çox tamamlayırlar. Günay Əhməd çox narahatlar, çünki onların belə komediyada çox çəkilməyiblər. İndiyənə kimi də özümüzə deyirlər, qorxurlar. Bizə görə əslində çox maraqlı, Günelin özü məsəl üçün çox narahatlar ki, biz daha çox dramatik rolları oynayırıq. Günay Əhməd ilk kəsdi ki, mən Günay Əhmədlə işləyirəm, dəvət elədiyi onu. Tam axtardığımız Reyhan idi və Günay məncə bunu çox maraqlı eləyir, obrusu, yəni yazılandan qat-qat maraqlı eləyir Günay. Günay da çox istedadlı və çox istəyirdim ki, Günay da Yəni, artıq girsin bu Simozadə ailəsində bizlə olsun hər film. Yəni, mən düşünürəm ki, mən komediya aktrisası deyiləm. Bir dəqiqə, biz Günay xanımı dəyərləndirəcək qədər bir yerə gəlməmiş. Ona görə mənə dəyərləndirəm mən. Ay, yəhə, necə? Çox övrəlliyi oynayam. Oynayam, çox gözə olunur. Nəsə, elə bildim ki, mən ləhçəni oynaya bilməz, amma deyən kimi girdi ləhçilə. Var da var, qanda var. Qanda var. Nəyə gələcəm, bax nəyə gələcəm, iş axtarıram. Kətdə iş yoxdur. Ailə daxili rahatdır təbii ki, çünki doğma ləhçədə. Amma insanların içində heç vaxt o ləhçəyə danışmamışam. Az niyə?
Kız narkoman idim yoksa sen mi gezirdin? Delisin sen, ne kışkırdın? Kız gezirdin mi, gezmirdin mi? O gezirdi. Bence özüne məxsus bir yeri olacaq. Bəli, çünkü olub komediyalar çox olub bizdə, ama bu biraz fərqlidir. Sadece her seri 9. serialı çekilirəm, ama bu benim için bir eksperimentdir. Yani ne derece doğru olacağını bilmir. Çok ürəyimcədir. Tural Əsədov, həm uşaqlıq dostum, həm sinemazadənin ilk günündən açandan yanımda olan adamlardan biri. Bana öyle gelir ki, senaristler oturup bana bakıblar, benim hayat tarzıma bakıblar ve bunu fikirleşirler ki, bu böyle de olsun. Öyle ona göre de yakin obrazın adını da Tural koyublar. Tural müəllim. Kaç ay böyle müraciət edilir mənə. Aslında hem senari, hem yanaşma, hem iş grafiki, bunlar hamısı üst üste düşəndən sonra böyle yaxşı bir piroq alındı. Hansı ki, mən düşünürüm ki, çok tatlıdır. Yani bütün bu faktorlar bir-birinin dalınca düzenli, yaxşı bir vinigret alınır burada, piroq da yok. Yanaşma, senarinin özü elbette ki, yanaşma, zarafatların belden aşağı olmaması, düşünülmüş obrazlar, evvelden axıra kimi herkesin özünün bir mövqeyi var, hayat mövqeyi var ve o... Yani biz burada ancak iş vaxtını görüyor ama her bir aktör obraza bakanda bilmeyi olur, başa düşmeyi olur ki bunun seheri de var idi, bunun akşamı da var. Yani serial namine serial değil. Düşünürüm ki bu serial artık öbürü gedenden sonra her bir kez reklam şirketinde çalışmak isteyecek ki gör orada nece ap hava var, gör oralar nece yaxşıdırlar, dünyanın pullarını kazanırlar özde orada. Yani benim obrazım esasen gelir, seyfden pulu götürür, bir iki kelime ağıllı söz deyir, çıxır gelir. Görücüler ki nece işlemek lazım. Hansı reklamlar çekmeyin lazımdır ve ümumiyyətlə reklam nece əmələ gelir. Geyim üzrə rəssam Kemali Həsənova. Ki bizim serialda hamısı kreativ işçilərdir, reklam işçilərdir və çalışırıq ki onları kreativ giyindirək. Yəni aktör seçimi, ümumiyyətlə yaradıcı heyət seçimi superdir. Partladacaq. Deməli, bizim komandamız demək olar ki ölkənin mükəmməl komandasıdır. Mən öz komandamdan çox razıyam. İnanıram ki bu komanda ilə mükəmməl bir iş çıxardacağıq və inanıram ki bizim komandamız da məndən razıdır. Əziz dostlar, məndən razısınız yoxsa yox? Pulunuzu ver. Niyə başlamırsınız? Başlayın da bunu. Bu kamera arkasında olan oğlan da bizim quruluşçu operatorumuz Orxan. Orxan da bizden artık neçə filmdir ki işləyir. Ve burada Sinemazadənin həm ofis işçiləri, həm müasibatlığı, həm administrativ işçilər, həm nə bilim, dizaynerindən tutmuş Pərviz Babayev, Sinemazadə post-produksiyonu başda Rüfət, Rauf, səsdə Malik, Orxan Ağalarov bizim səs rejissorumuz. Bu proyektdə Orxan post production-da səsdir, meydançada isə Rasim. Yəni o da bizim tanınmış səs rejissorlarımızdan. Hər şeyin yaxşısını istəmiş yığmağa. Dekorasiyaları gördünüz, dekorasiyalar bəncə çox alınıb. Yəni ürəyimiz istəyən kimi alınıb. Ümumiyyətlə, buradan rəssamımız Zaura təşəkkür eləmək istəyirəm ki, başa düşür. Yəni, ümumiyyətlə, komandaya hamısına təşəkkür eləmək istəyirəm. Və Zaura ilə ikinci filmdir, işte, üçüncü filmdir işləyirik. Başdan eskiz işlənilib, bəyənilib, daha sonra dekoratorlarla, yəni rekvizitrim ayrıca Samirə bir yerdə yəni, çalışmışıq, buluşmuşuq, bu, belə bir şey yaratmaq. ATV kanalına, ATV kanalı rəhbərinə təşəkkürümü bildirmək istəyirəm. Çünki ilk gündən bizə çox böyük dəstək oldular Sinemazadəyə.
İlk günden biz dublajla başlayırdık. Azerbaycan'da ilk profesyonel kinoteatral dublajla meşguluyduk. Ve ATV kanalı bize büyük destek oldu. Yani ki onu tebliğinde, onun trailerin yerleştirilmesinde, her şeyde teşekkürler. İnanırız ki biz de bu doğrulacak ümitleri ve daha çok daha güzel projeler eleyeceğiz. Süper Komanda, Süper Sitcom ve Süper Kanal ATV'de Sinemazade'yle. Ofis işi.